Salam, mənim sevimli bacı və qardaşlarım. Sizinlə söhbət etməyimə olduqca şadam. Şadam ki, sizə maraqlı və mühüm əhvalatlar söyləyə bilərəm. Bu gün istəyirəm ki, sizinlə Zazanlar haqqında söhbət edim. Kimlərdir Zazanlar? Hansı dildə danışırlar? Harda yaşayırlar və hansı tarixi yol keçiblər? Zazanlar mənim əzizlərim, İran dilli xalqlardır. Onlar hazırkı Türkiyənin şərq bölgəsində, Dersimdə, Bingöl vilayətində, Şiverekte, Diyarbəkirdə yaşayırlar. Zazanların dəqiq sayı məlum deyil. Bununla belə onu 2-3 milyon səciyələndirmək olar. Olar. Zazanların dili, hansı ki Zazaki adlanır, yəni o Mazandaranda və Gilanda yayılmış dillərə çox bənzəyir. Busa təsadüfi deyil. Ona görə ki, zazanlər məsb bu rayondan Anadoluya doğru hərəkət edib ki, onun da tarixi delem adı var. Delem Yəni Zazanlar deyəmlərin varisləridir ki, onlar da tarixi bəzi hadisələr səbəbindən 10-12-ci əsrlərdə özlərinin tarixi vətənindən hərəkət ediblər. Belədir. Erməni mənbələrində Zazanlar Dımlik adlanır. Dımli o da deyəmli deməkdir. Deyəmli sakin belə deməkdir. Lakin Zaza adı ilə bu xalqı digər xalqlar belə adlandırır. Zazanların böyük hissəsi Əliyevimizə sitayiş edir ki, o şizmin istiqamətlərindən ən biridir. Lakin Zazanlar bir çox İslamizmin inanlarına sadiq qalmışlar. Çox sadiqdirlər. Hanslar ki, onların dünya görüşünün mühüm hissəsinə çevrilmişdir. Zazanilər xeyirxah, sülsevər, qonaqpərver və inanlı xalq olaraq təcziyələnir, mənim əzizlərim. Onlar qədim adət-ənənələrlə yaşayır və qonşu haqlara qarşı düşmənçilik ya da nifrətçilikləri yoxdur. Yox. Onlar ağaçlara çaylara, bitkilərə, heyvanlara qarşı olduqca sevimli, çox nəzakətli davranırlar. Ondan başqa zazanlar üçün hər bir insanın həyatı olduqca qiymətlidir. Zazanlar dairəsində qadının böyük əhəmiyyəti var. Çünki o, ocağın qoruyucusudur. Qadına böyük hörmət bürk etiramla yanaşılır zazanlarda biz tapdıq zazanların dili zazaki dediyimiz kimi iranlı dillərinin xəzəryanı qrupuna aiddir zazayca bir neçə lüğətlər var bununla belə müxtəlif lüğətlərlə də danışan zazanlər bir-birini yaxşı başa düşür hə çox yaxşı başa düşür Bir sıra əbədi yaradıcılıqlar zazanicə yazılıb.